Bakı Beynəlxalq Avtovağzal Kompleksi Novruz Bayramı günlərində əhalinin nəqliyyat xidmətləri ilə keyfiyyətli və davamlı şəkildə təmin edilməyi üçün mart ayının 15-dən 27-sinə kimi gücləndirilmiş iş rejimində fəaliyyət göstərəcək. Bu barədə Qazetazar Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyindən məlumat verilib. Qeyd edilib ki, sərnişin sıxlığının qarşısını almaq üçün xəttə lazımi sayda əlavə avtobus buraxılması təmin ediləcək. Bundan əlavə sərnişin axınının çoxalmasını nəzərə alaraq koronavirus pandemiyası ilə əlaqədar avtovağzal və avtostansiyalarda avtonəqliyyatın eləcə də gözləmə zallarının, xidməti otaqların, mədəni məişət və sanitar gigiyenik təyinatlı sahələrin gündəlik dezinfeksiya tədbirlərinin davamlı olaraq aparılmasına nəzarət gücləndirilib. Şəhərlər arası, rayonlar arası, beynəlxalq marşrutlar üzrə sərnişin daşımaları yerinə yetirən daşıyıcılar tərəfindən fasiləsiz və təhlükəsiz hərəkətin təmin edilməsi, təsdiq edilmiş cədvəl üzrə hərəkət qrafiklərinə ciddi riayət edilməsi ilə bağlı Respublikanın 56 avtovağzal və avtostansiyalarının müvafiq tapşırıqlar verilib.